İsmayıllıda Dövlət Peşə Təhsil Mərkəzində məzun günü qeyd olunub. İsmayıllı Peşə Təhsil Mərkəzi bugün 143 məzunu yola salır. Onlar müstəqil həyata qədəm qoyacaqlar. Onlar arasında arıçı, turizmçi, xalçası və bir sıra sahələrin mütəxəssisləri var. Qeyd edək ki, bugün onların ən gözəl günü böyük coşku ilə qeyd olunur. Tədbirdə rayon rəsmiləri təhsil ocağının müəllim və tələbə kollektivi iştirak edib. İlk olaraq məzunların əl işindən ibarət sərgiyə baxış keçirilib, mərkəzin istehsal etdiyi məhsullar qonaqlara təqdim olunub. Tələbələrimiz bizim mərkəzdə ixtisaslı kadr olaraq yetişərək rayonumuzun və respublikamızın inkişafına fəal töhfə verməyə hazırlaşırlar. Bu yolda məzunlarımıza uğurlar arzulayırıq. Tədbirdə çıxış edənlər əmək bazarında peşə təhsilli kadrlara olan tələbatından və yeni sənaye, tikinti, xidmət və emal sahələrinin yaradılmasından söz açıblar. Bildirilib ki, 44 günlük vətən müharibəsində mərkəzin tələbələri də könüllü olaraq iştirak edib. Onların arasında şəhidlik zirvəsinə ucalan Tural Şıxızadənin anası Könül İsmayıllı da məzun günündə iştirak edib. Şəhidimizin anası Turalın mərkəzdə təhsil aldığı günlərdəki xatirələrindən danışaraq, tələbələrin xoş günündə onların yanında olub. Yeni həyata qədəm qoyan məzunlar da bu günü böyük coşqu ilə qeyd ediblər. Turizm üzrə mütəxəssislik sahəsini bitirmişəm. Bu sahə üzrə də İsmayılda işləməyi və yaxud da ki, bu sahəni genişləndirməyi fikirləşirik. Dərzi qrupunun tələbəsiyəm. Gələcəkdə hər birimiz layiq olduğumuz yerdə olarıq. Sonda yüksək nailiyyətlər göstərən bir qrup müəllim və məzunlar fəxri fərman və diplomlarla mükafatlandırılıblar. Qeyd edək ki, bu il Dövlət Peşə Təhsil Mərkəzini 11 qrup üzrə 143 nəfər bitirib.